Hi friends, salam dostlar. İngiliz dilində ç səsi var, amma hərfi yoxdur. Bəs bu hərfi necə əldə edirik? Gördüyünüz kimi, İngiliz dilində C və E hərfləri birləşir. Transkripsiya oxunuşudur və bizim dildə ç hərfi alınır. Yəni ç səsini C və E hərfi birləşməsi ilə ifadə edirik. Nümunə sözlərə baxacağıq. Nümunə sözlərimizdə Çeyə sözünü görürsünüz, stul deməkdir, amma bir fərqli mənası var, müdir, başçı mənasını da verir. Digər sözümüz read sözüdür. Dostlar, siz də dərsimizə uyğun sözləri rəylərə yaza bilərsiniz, tərcümələrini yazsanız, lap yaxşı. Biz izləməyə davam edin.